bəlkə daha çox almaq mümkün olarsa da, yenidən iddia qaldırmaq olarsa, o yenə uşağın müalicəsinə gedəcək. Dərmanlar, bahalı dərmanlardır filan. Biz çalışacaq, sənə kömək eləyəcək. Yaxşı anam. Get əyləş, getmirsən. Sizə də təşəkkür eləyirəm. Məqsədlə, nə yolla kömək eləyirsinizsə, Allah sizi də kömək eləyir. Hər halda sizin yardımınızdan xanım razıdır. O narazı deyil. Mən nətən deyiləyəcəm. Kim nətər fikirləyəcək bilməm. Mən nətən deyiləyəcəm. Biz nəkarəyik, qardaş. Sən özün bilərsən. Bu sənin şəxsi işindir. Nə yolundan eləyirsənsə, yenə Allah köməyin olsun. Narazı deyil ki, anam. Və salam, sağ olun. Çox sağ olun. Əyləşin. Gedin, çox sağ olun. Mehriban xanım, uşaq... Yaxşı. Mehriban xanım, sabah səhər gələcəklər. Bizim yaradıcı heyətdə orada çəkilişdə olacaq. Ultrasəs müayinəsi, müalicə, müayinə, reseptlər, nə kömək olarsa, heç olmasa bir bağlaca, yəni irəliləyiş olsun. Bir daha alqışlar. Çalışdıq ki, bu işi də yoluna qoyaq. Minnətdarım. Səyyarə anam. Səyyarə ananı küçədə tapdıq, Gülü xanım. Küçədə. Zəyin vurdu bir qadın xeylağı ki, bəs səyyarə ana qonşumdur, küçədə qalıb, əlində zəmbillərlə qalıb küçədə və müraciət elədi bizə, biz onu sığınacağa yerləşdirdik. Biz onu sığınacaq. Mehriban Zeynalova, Təmiz Dünya İctimai Birliyinin sədri Mehriban xanım Zeynalova. Təşəkkürümü bildirirəm ona da. Amma sığınacaqda nə qədər qala biləcək? Nə qədər? Bir ay, iki ay, üç ay. Bu adamın axırı bir yeri olmalıdır. Ana, neçə yaşın var? 52-ci ildən. 52-ci ildən də. 66 yaşım var. 66 yaşı var. Övladların var. Bir dənə oğlum var. O da kreditə qoyub məni. 2015-də. 2015-dən mənə kredit qoydu. Axırda 2019-dan. Sən zəmin durmuşdun? Yox. Mənim... Kartımla pul götürdü. Nə götürmüşdü ki, kreditə nə olur? Dedi, banklara borcum var. Nə üçün borcu var idi? Nə işlə məşğuldu ki? Maşın düzəldir. Banklardan kredit borcu götürüb, indi sənin pensiyandan o borcu qaydarı. Mən aybayım, mən pulumdan çıxırlar, 100 man. Dünən dedin ki, evlidir, iki dənə də həyat yoldaşı var. Amma bizdə ki, arvadlıq qanunla qadağandı. Yəqin ki, biri qanunlu həyat yoldaşıdır, biri də indi nə deyək? 2019-da hələ ki, qutaracaq. Nəyə qutaracaq? Evin varmı? Evim yoxdur. İndi harada yaşayırdın? Şəhərdə? Binəqətdə qalırdım. Kirədə qalırdım. Səni evdən bayra attılar? Məni evdən bayra attılar. Kim attı? Əvvəl evim satılanda, xəyali adında qadın idi, ərin adı Kənan idi. Şəmkirdə biri göç aylı idi. Yox, sən bir dəqiqə dayan. Kirəyə qalırdın evinə qədirdə. Oğlun harada qalırdı bəs? Oğlum... Arvatlarının yanında qalır. İkisi ilə bir yerdə qalırdı. Nə bilim, harada qalır, onu bilmirəm. Əcəb kəsir. Anadan xəbəri yox, oğul ki də arvatla bir yerdə qalır. Hə, bu heç. İndi qulaq as sənə. Bir nəqədədə kirayədə qalırdın. Pulun kim verirdi kirayə pulunu? Özüm verirdim. Pensiyamın pulunla. Neçəyə qalırdın ki pensiyanla? 120 manat pul alıram. 100 manatı kreditə çıxırlar. 20 manata qalırdın kirayədə? Yox, yarı faizə. 60 manatdır. Necə dolanırdın sən? Nə bilim. İşləmişsən əvvəl? 30 stajım var. Hə, işlə, nə işləmişsən? Nə bilini də işləmişəm, siz zavodunda işləmişəm, operator. Stajı var deyə normal pensiya alır. Başa düşdüm. İndi qulaq as mənə. O kirəyə qaldığın yerdən sənə attılar bayraq. Niyə attılar bayraq? Nə səbəbə? Vermirdin pulunu? Aybaya verirdim. Hə, 4 ay qaldım. 4 aydan sonra məcburiyyət qaldım. Gündə gəlirdi qaldım. Pəncərəni döyürdük, qas pulu ver, qas pulu. Verə bilmirdim. İndi sən qula, bəlkə başqa yerdə kirayə tutasan. Alırsan da pensiyanı. Başqa yerdə də kirayə tutdum. Orada da getdim, 3 gün qaldım. 3 gündən sonra bir dənə oğlan mənə yaxınlaşdı. Dedi ki, mən səni götürürəm analığa. Oğlunun evi var? Oğlunun düzü, gəlinlərin evi var. Oğlun onların evinə. Səndən xəbəri var oğlunun? Bilmirəm, xəbəri olar da. Soruşmur ayana, harada qalmışsan. Yox, yox. Bəs necə pensiyadan götürür, kredit verir? Kart ondadır? Məhkəmənin əli ilə götürür. Yox. O, mənim kartımdan götürübdür. Deyəni, sən zamin durmamışsanızı məhkəmə necə kəsə bilər? Sən zamin durmuşsun. Kartda aparır, oradan pul götürürlər. Başa düşmədən. Rövşənə xanım, kredit xanımın adına götürülüb. Kredit xanım sənin adına gəlir. Mənim adına gəlir. Bəs deyilə mənim adına gəlir. Mənim adına gəlir. Deyirəm, zamin durmuşsun. Mənim adıma götürülüb, mənim kartımdan götürülüb. Bəs götürüb kimə vermişsiniz bütün məbləğləri? Qutaracaqdır. Sənlə də quşunas, ana, qulaq. Götürüb kimə vermişsiniz məbləği? Özü götürdü, 4000 manatı. Xanım, ümumiyyətlə, bankdan kredit götürəndə ancaq o kredit götürən şəxsin özünə verilir. Siz o pulu özünüz götürdünüz də?
Elə bil ki, mənim kartımdan götdü. Sizin kartınızdan götdü. Sizin kartınız ha. Siz gedirsiz banka. Banka getdi. Kredit müqaviləsi imzalanır. Amma özü siz götürürsünüz. Özü götdü. Dedi ki, anam, 1000 manatı verirəm sənə çörək pulu elə. Bir gün qaldı, səhərsi gün gəldi, dedi ki, 10.000 manatı da ver mənə. Nə qədər götürmüşdür? 4.000. Ay, vay, vay. 4.000, əməli başda puldur. Hə, indi evsiz eşiksiz qalmışsan çöldə. Evsiz eşiksiz hələ. Əlində də cəmi cümlətanı pul qalır 60 manat, hə? Bəli. O da indi bir oğlan gəldi, yaxınlaşdı, mənə qayıtı, dedi ki, Şahin adında bir oğlandı, beləsi vardandı, bu da. Onlar ayın 25-də bu məsələ olub. Hə, gəl gedək, mən səni analığa götürürəm, arvadım rəhmətə gedib, anam rəhmətə gedib, uşaqlarım da Lənkərandadır. Məni apardı Bilqəyə, kvartalan tutdu, bütün paltarlarım, adım, hamısı orada qalıb. Dedi ki, səhərsi günün gedə pul götürək. Nə pul? Sənin adı var? Mənim kartımdan. Orada da açdılar, ikinci mərtəbəyə çıxdım. Orada oğlan qayıt dedi ki, ana, adımı, familiyamı oxuyandan sonra qayıt dedi, sən kredit verməyəcəyik. Şahin pərt oldu. Niyə verməyəcək? Kreditim var ona görə. Kreditim var. Və sən deyən, sənin ağlın başındadır da anada. Nə bilim, məni o oğlan allatdı. Vətər alda da bilər. Sənin ağlın başında da apar ki, gedək sənin adıma təzədən kredit götürür. Məni allatdı. Heyrat müəllim, nədir bu cinayət işi var burada məlli başda? Alladıblar. Hesab eləyəm ki, elə bir şey ola bilməz. Ola bilməz. Əlbəttə. Yox, allatdı. Bir dəfə bu insan aldanıb. Bu da ucə ikinci dəfədə aldandım. Yəni, bu insan bilir ki, aldanılıb. Necə olur? İkinci dəfə yad insana bir də aldanılıb. Qoy bir dənə gözlə bir dənə qoy danışdırmışlar. Heyrət bəy, buyurun. Dəhşət deyir. Rövşənə xanım, bax, xanım özü qeyd edir ki, bir dəfə öz dediyinə görə oğlu aldadıb. Özü də bilir. Amma ikinci dəfə yad insanın... Yəni, palçığa baxmaq bir dəfə olur da. Bir dəfə olur. Xanım özü də gözəl bilir ki, bir dəfə olur. Bu ikinci dəfə mən... Necə olub, bu maraqlıdır. Yox, yox, ana, ola bilməz. Sən nəyəsə gizlədirsən, ya da nəsə problemi var. Yox, gizlətmirəm. Yox, gizlətmirəm. Necə sən aldatmaq onları? Gizlətmirəm. Oğlunun nömrəsini ver bizə, telefon nömrəsini. Nömrəm yoxdur, xıqın. Oğlunun telefon nömrəsi yoxdur. Yox, yoxdur. Mən vermir. Yaxşı, maraqlıdır. Bu hadisə ikinci dəfə nə vaxt olub? Bilmirəm. İkinci dəfə nə vaxt olub? Mart ayı idi. Sonra getdik beynəlxalqa. Orada da yenə vermədilər. Şahin pərs oldu. Şahin adı, soyadı nədir? Adı bilir, Şahin soyadı nədir? Adım bilmirəm, ancaq ki, bilmirəm. Daha familiyasını bilmirəm. Bəs gedirsən, gedək, gedək mənə bankdan pul götür, verərsən mənə. Adım afiyyətli, və salam, heç nə adı bilmirəm. Kartım da getdi, pasportum. Verərsən, xala, yox. Bir tanı da bir kimdir. Axtarmadım, axtarmadım. Onu sənə alladım. Ay bacı, getirsən, girmirsən, verir mənə. Mənə də alladıblar, demirəm mənə alladıblar. Kirəyə apardı. Yaxşı da əladır, mənə də adıma kredit götürərsən, mən istəyirəm sənə adıma kredit götürüm. Hamımızın ehtiyacımız var da. Nə yaxşı bir şeydir? Pasportum da getdi. Oğlumun adı soyadı nədir? Abdunov Səməd. Nə? Abdunov Səməd. Abdulov? Səməd. Kim oğlu? Həsənağa oğlu. Abdulov Səməd, Həsənağa oğlu. Rəsmi var xala. Ay xala, rəsmi var, şəkli var, oğlumun şəkli. 74-dəndir. Yox, şəkli soruşam, şəkli var? Yox, məndə yoxdur. Şəkli yoxdur? Yox. Yaşadığı ünvanı bilirsən, dəqiq haradadır. Sumqayıtda pasolkada arvadının yanında, məncə onu... Evini tanıyırsan, getsə, qapını dövsə, orada olacaq, o tapacaq onu. Qızı var da, qızı da var. Bir dənə oğlan çıxıb, özə çıxsa, desə ki, Rövşənə xanım yalan danışır mənim anam, mənim başımın boyunları gətirir. Yox, heç vaxtı. Heç vaxt deməz. Ayfət, bəlkə gedək araşdıraq. Araşdıraq. Rövşənə xanım, araşdıraq, amma bir məsələ... Niyə ki, icraya komitənin arxa tərəfindədir. Pasolkada icraya komitəsinin arxasında. Heyrət müəllim, mən üzr istəyirəm. Xanım artıq hələ siz onun sual verəndə cavabı verməmişək qabaq, mən meyri baxama, dedim ki, meyri baxanım. Psixoloji problemləri var o xanım. Ola bilər olsun, çünki küçədə yaşayıb, küçədə qalıb. Zərbə alıb, mənəvi zərbələri alıb. Amma buna baxmayaraq, bəli. Yaşı da var, yaşı da, yaşı da önəmlidir. Normal. Məsələn, həkim var burada, yəni baxmayaraq ki, fiziatri, amma fərq etməz. Yəni, həkimsiniz.